Hər vaxtınız xeyir olsun, əziz və dəyərli kanal izləyiciləri, səhifə izləyiciləri. Bir sual, bir izah videolarımıza davam edirik. Bilirsiniz ki, bir sual, bir izah rubrikasıyla mən sizə çoxlu mətnlər, testlər paylaşıram. Hər dəfə bir sual izah edəndə il ərzində bu 365 test edir və bu izahlar hər gün saat 20:00-da kanalda paylaşılır. İndi biz davam edirik. Sözlərdən ikisi feildən düzəlir. Burada düzəltmə sözləri istəyir bizdən. Bir sözün hansı hissəsinə yarandığını son leksikdən əvvələ baxırıq. Qorxu, qorxulu. Son leksikdən əvvələ baxırıq. Qorxu ismindən yaranıb. Soyuq, soyuq, soyuqluq, soyuqluğa. Son leksikdən əvvələ baxırıq. Soyuq sifətdən yaranıb. Düşmən, düşmənçilik, dir qrammatik. Son leksikdən əvvələ baxırıq. Düşmən isim, yəni bu söz deməli feildən yaranmayıb. Ona görə biz bunların heç birini feildən yaranmış götürə bilmərik. Bir konkret olaraq səhvdir. İsim xüsusiyyətlərini daşıyan sifət isim işləmir. Yəni deyir ki, isimləşən sifət yoxdur. Bəli, variantlara baxsız görəcəksiniz, isimləşmiş burada söz yoxdur. Ona görə 200% düzdür. Mücərrəd isimlər sifətdən düzəlib. Burada məsələn soyuqluq sözünü götürək, düşmənçilik sözünü götürək. Bunlar sifətdən yaranmayıb. Ona görə 3 səhvdir. 3 olanlarda silsə qalacaq 4. 4-ə də baxaq. Kökü amonim olan söz işləmir. Bəli, buradakı sözlərin kökünün heç biri amonim deyil. Amonim yazılışı deyil. Eyni nitqsələri, daha doğrusu mənaca ayrı sözlərdir. Amonimlər həm eyni, həm də müxtəlif nitqsələrinə aid ola bilər. Amonim sözlər arasında məna bağlılığı, məcazili kimi şeylər olmur. Daha bəyəndinizsə kanala abunə olmağı, dostlarınızla bölüşməyi unutmayın.